Bərdədə istifadəyə yararsız ət aşkar edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə rayon polis şöbəsinin əməkdaşları tərəfindən Tərtər rayon sakini Asəf Əhmədov idarə etdiyi avtomobillə rayonun Divanlı kəndi ərazisində saxlanılaraq polis şöbəsinə gətirilib. Onun idarə etdiyi Mercedes markalı avtomobilin yük yerinə baxış keçirilən zaman oradan mənşəyə məlum olmayan 70 kiloqram ət aşkar edilərək götürülüb. Ətdən götürülən nümunələr ekspertizadan keçirilməsi üçün qida təhlükəsizliyi agentliyinin laboratoriyasına təhvil verilib. Araşdırmalar davam edir.